19-undan 20-sindən keçən gecə Azərbaycan xalqı dəhşətli bir faciə yaşadı. Həmin günü günahsız, heç bir günahı olmayan, sərbəst özü üçün azadlıq mitingi keçirən insanlara qarşı böyük bir faciə törədildi. 20 yanvar günü o qanlı gecə silahsız xalqıma divan tutuldu. Azadlıq deyərək toplaşan xalqa onlu silahlardan ateş açıldı. Yavaş verin, azad olun. Bu torpaqda şəhid yeti, seç deyil burada solan. Qəyər bildir, qandan bitir, cümlə səsi gəlir buradan. Burada səssiz ruh alır, zan alışır burada buradan. Burada ələm qəm sağlayır. Bu şəhidlərinə rəhmət eləsin. Amin.